Bakı-Qazax yolunda sərnişin avtobusu aşıb. Dialog TV APA-ya istinadən xəbər verir ki, hadisə Hacı Qabul rayonunun Atbulaq qəsəbəsi ərazisində qeydə alınıb. Çox yerli avtobusun KAMAZ markalı yük maşını ilə toqquşaraq aşdığı bildirilir. İlkin məlumata görə çoxlu sayda xəsarət alanlar var. Gülnar Ələmdar qızı, Dialog TV. Həzir izləyicilər, yolda qəza baş verir. Görürsünüz, avtobus nə vəziyyətdədir, cəmat nə vəziyyətdədir. Bura harada, bu yol harada, bilər mi? Harada bu yol? Atbulaq? Ələt Atbulaq yolunda avtobus qəzaya uğrayıbdır. Görürsünüz də cəmat nə vəziyyətdədir. Burada nə təcil yardım var, nə polis var. Düzün düzüdür. Bir də nəzərinizi çatdırım ki, bura Ələt yoludur. Hal-hazırda mən də yoldayam. Şahid oldum bu qəzaya. Vamos.